18 fevral 2021-ci il tarixi Bərdə şəhər 1 nömrəli Uşaq İncəsənət Məktəbinin tarixinə əlamətdar bir gün kimi yazıldı. Məktəbimizin xanəndəlik sinfi üzrə məzunu, 2-ci Qarabağ müharibəsinin şəhidi Xudayar Yusifzadənin heykəltaraş Teymur Qaribov tərəfindən hazırlanan büstünün açılışı oldu. Dumanlar içində xeymə quran məzunumuz Xudayar, oxuduğu məktəbdə də bu büstü ilə bir xeymə qurdu. Şəhid anası Radə xanım, Bərdə Regional Mədəniyyət İdarəsinin rəisi İlyas müəllim və tədbirə dəvətli qonaqlar, şairə, Profesor Mahirə xanım nağdızı, Azərbaycanın əməkdar artisti Elnur Zeynalov, bir çox elm-mədəniyyət xadimləri tədbirdə iştirak edirdilər. İkinci Qarabağ müharibəsində Vətən Yaxşıdır mahnısı ilə tanınaraq dastana dönən şəhid Gizir Xudayar Yusifzadənin xatirəsi bir vaxtlar təhsil aldığı Bərdə Şəhər 1 nömrəli Uşaq İncəsənət Məktəbində əbədiləşdirilib. Məktəbin foyesində Azərbaycan bayrağı ordenli şəhidin büstü qoyulub. Açılış mərasimində Bərdə Regional Mədəniyyət İdarəsinin rəhbərliyi, məktəbin kollektivi, şəhidin ailə üzvləri, müəllimləri və döyüş yoldaşları, Azərbaycan Dövlət Pedagoji Universitetinin bir qrup müəllim-professor heyəti iştirak edib. Əvvəlcə şəhid Xudayar Yusifzadənin büstünün və 2-ci Qarabağ müharibəsində şəhid olan bərdəli gənclərin xatirəsinə ehtiram əlaməti olaraq hazırlanmış gülşənin önünə əklil və çiçəklər düzülüb. Mərasimdə çıxış edən regional idarənin rəisi İlyas Hacıyev, Prezident İlham Əliyev tərəfindən şəhid ailələrinə göstərilən diqqət və qayğıdan danışıb. Bildirib ki, hər bir azərbaycanlı şəhidlərin adını daim uca tutmalı, onların ailə üzvlərinə, doğmalarına hörmətlə yanaşmalıdır. Bu, hər bir insanın vətəndaşlıq borcudur. Ölkəmizin ərazi bütövlüyü uğrunda vuruşaraq canlarından keçmiş şəhidlər heç bir zaman unudulmayacaq. Onların xatirəsi daim əziz tutulacaq. Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinin dekanı, Filologiya Elmlər Doktoru Profesor Şairə Mahirə Hüseynova bildirib ki, müharibələr itkisiz olmur və azadlıq qurbanlar tələb edir. Əgər mən bilsəm ki, bizim bu şəhidlər, bu cavan olmalarla, gözəl gözəl, bu el günlərinin biri ayağa qalxacaq, ana kimi olur. Mezarını mən uzadım. Bütün analar Xudayarın anası. Xudayarın anası onu vətənə qurban getməyi öyrədi. Xudayarın anası ona, babası, nənəsi ona qeyrət öyrədi. Dəyabət öyrədi. Vətən sevərdi, millət sevərdi. Xudayar səsiylə bizim ürəyimizə girdi. Gülüşüylə oradan məkan qazandı. Ölümüylə əbədi. Azərbaycanın mərd oğulları torpaqlarımızın azadlığı üçün canlarından keçdilər. Məhz onların canları, qanları hesabına Azərbaycanın əzəli torpaqları işğaldan azad edildi. Sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları zamanı vətən uğrunda canını fəda edərək şəhidlik zirvəsinə yüksələnlər həm də öz adlarını xalqın tarixi yaddaşına həkk etdilər. Onlar vətən, dövlət və xalq qarşısında öz borclarını ödəyib qəhrəmanlıq nümunəsi yaratdılar. Milyonlarla insanın sevgisini, rəğbətini qazandılar. Şəhidin ailə üzvləri vətən uğrunda canlarını qurban vermiş qəhrəman oğulların xatirəsinə göstərilən diqqət və qayğıya görə dövlətimizin başçısına və 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını bildiriblər.
Tədbirin sonunda Azərbaycanın əməkdar artisti Elnur Zeynalov Xudayar təsnifini ifa edib. Məktəbin müəllimləri Fuad Əzizadə və Yasin Əkbərov Qarabağ şikəstəsini ifa ediblər. Qeyd edək ki, şəhid Gizir Xudayar Yusifzadə 1998-ci ildə Bərdə rayonunda anadan olub. 2020-ci il oktyabrın 22-sində Zəngilan rayonunun Ağbənd qəsəbəsi uğrunda gedən döyüşlərdə şəhid olub. Ölümündən sonra Azərbaycan bayrağı ordeni vətən uğrunda və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib. Döyüşlərdəki şücayəti ilə seçilən Xudayar həm də gülər üzü, vətən sevgisi və xoş avazı ilə qəlblərə yol tapıb. Sonda şəhid analarının qarşısında baş əyərək, onlara təsəlli olan bu diqqət üçün başda İlyas müəllim olmaqla bütün zəhməti keçən hər kəsə öz adımdan və kollektivimiz adından sonsuz təşəkkür edirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Thank you.